Birinci TV təqdim edir. Bugün bir balaca təvazökarlıqdan uzaq danışacağım. Fərdandan bir yerdə ssenari yazdıq. Xalq diliyle desek, misiyyə söhbət oldu. Nənəm gilin evlərini 1500-ə satmışdı o vaxtdan. Qara oğlan Fərdaya deyirdilər, sarı oğlan da mənə. Döyüş bölgəsində xidmət eləmişəm, səhra komandir olmuşam. Ailəmdə bir faciə baş verdi. Ford Bayard'ı məsələn çox insanlar bilmir ki, Azərbaycanda mən gətirmişəm. Orada biz Akulovuna getdik. Bundan da böyük layihəni Afrikada eləmişik. Və bu da milyonluq bir reality show. Birincilər layihəsində bu dəfəki yol yoldaşım çoxlarının tanıdığı peşəkar prodüser, peşəkar aparıcı və ən nəhayətində peşəkar kino rejissor Emin Əhmədovdur. Emin necəsən? Çox sağ ol Samir. Şükür Allah. Səni gördüm, sən, yaxşı oldum. Bizim səndən ömür yol yoldaşlığımız uzundur. Uzun illərə dayanır bizim dostluğumuz, yol yoldaşlığımız. Ona görə bir-birimizin yoluna bələdik. Birincilərdən olduğun üçün bir yol yoldaşı olaq dedik. İzləyirəm, baxıram, həmişə kimi, hər şey göz qabağındadır. Maraqlıdır. Maraqlı olmaq üçün ümumiyyətlə nə tələb olunur? Bu işin əhli olmaq, məsələn. Sən də illərlə sözlü demisən. Və bilirsən ki, harada nə sual vermək lazımdır, haradan məsələyə yanaşanda daha maraqlı ola bilər tamaşaçı üçün. Yəni, o yüzdən düşünürəm ki, sənin üçün çətin deyil və nəticə də göz qabağında da həqiqətən maraqlıdır. Mən bir tamaşaçı kimi həmişə yanaşıram. Demək olar ki, dostlarımı dəvət eləmişəm bu işlərin əksəriyyətinə. Sən də mənim dediyim kimi uzun illərdən bəri tanıdığım bir dostum, sənə etibarlı bir dost. Yəni, görürsən, sual xoşuna gəlmir, kimsə qınamağa ehtiyac yoxdur. Məsələn, biz səninlə uzun illərin dostuyuq, sən mənə hansısa bir mövzuda maraqlı gələr, sual verərsən. Yəni, ona mən cavab verə də bilərəm, bilməyə bilərəm. Bundan sən məndən incimeyəcəksən, çünki hər insanın mətbəxi var, hansı ki, onu istəmir ki, ictimaiyyəti açıqlasın. Mənim ən qarşı olduğum mövzulardan biri, həmişə qarşı olmuşam bu mövzulara, şəxsi məsələlərin, şəxsi söhbətlərin efir qarşısında açılmasıdır. Dediyim kimi, hər kəsin öz şəxsi işidir yenə də bunu açıb açmamaq. Allah ki, mənim xoşuma gəlmədiyi üçün mən heç bir qonağıma şəxsi həyatı barəsində sual vermirəm. Çünki mən elə yer ki, hər kəsin adı üstündə şəxsi dediyimiz şəxsi qalmalıdır. Mən heç kimin demədiyi sözü onun üstünə yazmıram. Ağzı ilə dediyi sözü çıxardıb hər hansı bir başlıq eləyə bilərəm. O da onun ağzından çıxan sözü. Özüm isə ona əlavə etmərəm. Ağzından çıxardığı sözə görə də məndən incəyən adam səhv edir, özündən incəməlidir, məndən yox. Elə bir deyim var, deyir söz azad quşdur, ağzından çıxdısa sənindir. Gəl səninlə başlayaq elə belə də. Çox keçmişim. Sən o fəaliyyət dövründə olduğun zaman mən universitetin ilk kurslarında oxuyurdum. Yəni, mən ümumiyyətlə bu camiyada deyildim. Efirdən səni tanıyırdım, efirdən görmüşdüm. Hər kəs kimi mənə də maraqlıydı. Və o barədə ümumiyyətlə şəxsi söhbətlərimizdə də heç vaxt sənə layihələrin barədə suallar verməmişəm. Amma bugün istəyirəm ki, o barədə soruşum səndən. Mən deyim ki, 2000-ci ildə o layihəni dərsəyə gətirmək üçün ilkin o demo versiyasını çəkdim. Universiteti təzə bitirmişdim. O vaxtlar bizim yaşlılarımız, məsələn, əlinə pul düşəndə haradasa o vaxt diskotekalara gedirdilər. Diskotekalara gedirdilər. Nə bilim, əyləncəyə sərf edirdilər o pulu. Amma mən o vaxtı yığdım bəlli bir miqdarda pulu. 2000-ci ildə 550 dollara başa gəldi. Dollara bir veriliş, demo veriliş. Getdik kinostudiyadan işıqlar götürdük, Fərdandan bir yerdə ssenari yazdıq. Təbii ki, rejissoru mən idim və oturduq. Fərda ilə bir demo versiya çəkdik. Demo versiya elə alındı ki, göstərdik kanallara. Kanallar dedilər ki, çox yaxşı layihədir. Bundan gətirin, həftədə bir dəfə efirə geçsin. Sponsor olanda pulunuzu qazanarsınız. Bu biraz xalq dili ilə desək, nisiyyə söhbət oldu. Tələbə adam üçün 550 dollar böyük məbləq idi. Mən nənəmgilin evlərinin evini 1500-ə satmışdı o vaxt. Verilişi gördülər, qəbul elədilər. Orada əməkdaşlığa başladım ki, bizə maaş verilsin. Fərda ilə mən ilk, yəni belə deyək də, rəsmi bir maaş alan bir iş yerimiz oldu. Fərdanın da mənimdə. Çox reytingli idi. Təsəvvür edin ki, o vaxtı burada gizlin bir şey yoxdur. Planeta Paris Bakuda da baş sponsorluq paketi 1500 idi. Bizdə də
1500 manat idi. Manito Parents Bakım uşaqlarını bütün Respublika tanıyırdı prezident səviyyəsində. Amma biz həzə çıxırdıq ortalığa. Bizim adımızı bilmirdilər, deyirdilər sarı oğlan, qara oğlan. Qara oğlan Fərdaya deyirdilər, sarı oğlan da mənə. Ondan sonra siz vitamin C elədiniz? Vitamin C-də mən hərbi xidmətə getdim. Zabit kimi xidmət elədim. Bilirsən də döyüş bölgəsində xidmət eləmişəm, səhra komandir olmuşam. Bu verilişi əslində niyə bağladım? Veriliş efirə çıxan vaxtı ailəmdə bir faciə baş verdi. Anamın xərçəng xəstəliyinlə bağlı bir analizin cavabları çıxdı. Verilişi dayandırmaq istədim, amma ondan əvvəldə demişdim ki, 2001-ci ilin fevral ayında bu layihə artıq efirdə olacaq. Belə gözləyirdi səbirsizliklə. O vaxtı televizora çıxmaq mən istəyirdim ki, doğrudan da çox böyük bir şey sayılırdı. Mən danışıram 2000-2001-ci illərdən. İstəmədim çəkilim, çünki yumoristik veriliş idi. Amma gördüm ki, evdən anam səbirsizliklə gözləyir, yəni ki, o layihəni. Onun xətirinə o yumoristik, belə deyək, faciəni özümdə boğdum. Bu yumoristik verilişə çəkildim. Daha doğrusu çəkdim. Anam rəhmətə gedəndən sonra o layihəni dayandırmalı oldum. Artıq heç bir motivasiya qalmadı. Ondan sonra hərbi xidmətə getdim. Hərbi xidmətdən qayıdandan sonra bura Bakıda verilişi var idi. Moskva instruksiya po primeniyeniyu verilişi var idi. Onu adapt elədim Azərbaycan dilinə və onun quruluşçu rejissor oldum. Hansı ki 2 ilin verilişi seçildi. Yəni o vaxtlar. Təbii ki, quruluş verirdim, çəkirdim, gətirirdim, montaj edirdim, bloklar şəklində təhvil verirdim rejissora. Rejissor da ümumi o blokları birləşdirirdi, olurdu veriliş. İnsan görmüşük ki, bir sahədə uğur qazanır, maksimum ikinci bir sahədə uğur qazanırmış. Səndə isə müxtəlif sahələrdə uğur qazanmaq olur. Komediyadan başladıq, çox uğurlu layihələr idi, 2 dənə layihə eləmişdi. Ondan sonra isə sən keçirsən, hərbi proyekt edirsən. Bu da təbii ki, sən hərbiçi olmağından irəli gəlir ki, daha peşəkar alınır səndə. Hərbi verilişlərin də çox gözəl alındı, yenə eyni kanalda oldu, yenə uzun müddətli davam elədi, çox gözəl. Digər kanallarda da var idi, amma mən sizə deyim ki, yenə edirəm, həmişə təvazökar olmuşam deyə bəlkə də tamaşaçıların bir çox mənim fəaliyyətimdən xəbəri yoxdur. Amma bugün bir balaca təvazökarlıqdan uzaq danışacaq. Olur. Show business proqramları ilə reytingdə mübarizə aparırdı hərbi veriliş. Hərbi veriliş. Halbuki hərbi verilişi biz necə görürdük? Görürdük ki, avtomatı verirdilər əskərin əlinə, əskər dayanırdı, kameranın qorxusu. Bir də nəyisə düz eləməz, düz deməz, sonra tənbih eləyərlər, onu damlayarlar. Həm də kameraya o qədər də alışmamışdıq o dövrlərdə də. Bəli, ona görə də bütün bu stereotipləri, belə deyək, sındırmağa çalışdım. Nə dərəcədə alınım, indi onu tamaşaçılar gördü. Rəngarəng olması baxımından da maraqlı alınırdı. İnsanları Allah da Allah müxtəlif yaradırlar. Birin boyu biraz bəstə olur, birin boyu hündür olur. Mən bəstəboy əskərləri heç vaxt üzbəüz çəkməmişəm. Aşağıdan yuxarı çəkirdim. Bu arada onu deyim ki, kimin boyu bəstədirsə, o çalışsın ki, aşağıdan yuxarı çəksinlər onu. Yəni, onda insan daha əzəmətli görsənir, daha hündür görsənir. Yəni, düşmənimiz baxırdı, biz istəyirdik ki, əskərimizdən çəkilsinlər, qorxsunlar. Sosial şəbəkələrdən bir xeyli uzaq adamsan. Demək olar ki, aktiv deyilsən. Mən özümdən danışıram ki, məndə belə alınmır. Ki, həm sosial şəbəkələrdə çoxlu zaman keçirdim. Yəni, mən bir işi bitirməmiş, o birisindən məşğul ola bilmirəm. Yəni, işin çoxluğundan sosial şəbəkələrə vaxt ayıra bilmirsən. Bəli, bəli. Daha bir sahə üzrə də peşəkar fəaliyyətim var. Başda dediyim kimi, peşəkar prodüser olaraq ölkəyə dünya səviyyəli proyektləri gətirmişsən. Dünya səviyyəli layihələrin ölkədə keçirilməsini təmin etmişsən. Bu proyektləri elədin, amma bu proyektlərin heç birisi demək olar ki, sənin adına çıxmadı. Çətin yolları seçdim özümə. Bir ara addan çox para peşinə düşdüm, necə deyərlər. Çünki vaxt olub, küçədə avtoqraf verən vaxtlarımız var idi. Həqiqətən insan da narahat olurdu. Məsələn, gedirdik hansısa restorana bir doğmalarınla, sevdiklərinlə oturmaq istəyirsən, istəyirsən istirahat eləyəsən, görürsən ki, kimsə narahat eləyir və sən də təbii ki, durub
özünü dağın başına qoymayacaqsan ki, təbii ki, avtoqraf verməlisən, ürək sözü deməlisən. Yəni insan rahat olmadı, amma para yox idi, pul yox idi. Başım qarışdı, belə deyək, pul qazanmağa. Və həmin bu böyük layihələri həyata keçirmək üçün məcbur oldum ki, orada adımın ikinci, üçüncü, hətta dördüncü sırada səslənməyinə razı oldum. Yəni, para müqabilində. Yəni, şərt qoyuldu sənə? Şərt qoyuldu, yəni, demək olar. Yəni, ki, danışığımız belə. Layihə, hə, bizim adımıza çıxır, bəli. Sən pulu al, işi bir bəli, Ford Bayard'ı, məsələn, çox insanlar bilmir ki, Azərbaycanda mən gətirmişim. Ford Bayard'ın körpüsündən içəri daxil oluruq. Bizi briefing zalında gözləyirlər. Çünki bu çox məsuliyyətli yarışmadır. Nəzərə almaq lazımdır ki, burada çoxlu ekstremal mərhələlər olduğuna görə iştirakçılar tam ciddi şəkildə təlimatlandırılacaqlar. Təhlükəsizlik qaydalarından, o cümlədən çəkiliş prinsipləri ilə. Əlbəttə ki, bizim iştirakçılar üçün bu problem olmayacaq. Çünki demək olar ki, iştirakçıların hamısının televiziyada təcrübəsi var. 6-4-1-8 aç! Və hətta 2008-ci ildə ermənilər bunu eləyəndə, səhv eləmirəmsə, aparıcıların biri Tina Kandalak idi. O birisi də Avenesyan idi aparıcı. Mən fikirləşdim ki, bunlar belə bir layihəni çəkirlər, özür bilirsiniz də, adi Ford Bayard'da biz burada gizli bu vaxt dublyaj edirdi, verirdi. Yəni ki, dünyanın 50-dən çox ölkəsində yayınlanırdı. Bu, bunun özü də bir təbliğatdır da. Dedim, buna ermənilər eləyə bilirsə, bizim neftimiz var, qasımız var, bizim nə qədər istedadlı insanlarımız var. Bir sözlə, bu layihəni etmək üçün bizim resurslarımız ermənilərin resurslarından qat-qat çoxdur. Müqayisə olunmayacaq qədər. Dedim ki, belə bir layihəni mən Azərbaycana gətirmək istəyirəm. Sağ olsunlar, onlar da dəstək oldular. Və beləliklə, Ford'a Azərbaycana gəldim. Neçə başa gəldi o layihə? Bütçəni səsləndirmək istəmirəm, amma belə deyil, belə kommersiyası illər keçsə də. Amma sən özü kamera söndürəndən sonra deyəcəm. Yəni, milyon varmı? Ona yaxın bir məbləğdir, amma məsələ burasındadır ki, məsələn, bunu mənsiz də gedib eləyə bilərdilər də. Heç kimin ağlına gəlmirdi o vaxta qədər bu bir. İkincisi, tutalım onlara ideya vermiş olsam belə, yenə gedib özləri də danışa bilərdi. Çox böyük rəqəmlər deyirdilər. Azərbaycandan məndən əvvəl bir neçə adam müraciət eləmişdi, onlara fantastik rəqəmlər demişdilər. Mənə ciddi yanaşmalarının səbəbi nə oldu? Extreme reality show, Survivor. Mən onları göstərdim ki, bizim xalq dili ilə desək, kişi, bundan da böyük layihəni Afrikada eləmişik, çəkilişlərdə təyyarələr istifadə olunub. Yəni, onlar baxdılar ki, bu elə-belə oyun-oyuncaq deyildir. Deməli, bu adamın təcrübəsi var. Bu kimdirsə, ciddi danışır bizi ilə. Beynəlxalq münasibətlərdə bu sahədə çalışdığıma görə, yəni şirkətlərin nəyə üstünlük verdiklərini bilirəm və aydındır ki, portfolionu nəzərə alıblar. Digər mənim həmkarlarıma deyilən məbləğdən iki dəfə ucuz, İnanıram. İki dəfə ucuz mən onu belə deyək. Bizim ölkədən qıraqda ümumiyyətlə puldan çox peşəkarlığa üstünlük verirlər. Ona görə yəni inanıram. Qeyri peşəkarları isə yaxşı mənada uzaqlaşdırmaq üçün iki qat qiymət də deyirlər, hətta üç qat da deyirlər. Bu təcrübələr var yəni. Extreme reality show. Yığdın, apardın Azərbaycanın ulduzlarını, xalq artistini, Aygün Kazımovadan tutmuş hamısını. Apardın Afrikaya. Və bu da milyonluq bir reality show idi.
sen pula göre mi eliyirdin bunları, pul kazanmak için mi eliyirdin? Dediğince pulun da ancak açırdı. Pula göre mi eliyirdin yoksa yani yok. Buradan Afrika'ya yani dedi. Bayard bir boşa düştüm ama Afrika'ya gitmek, cengelliklerde böyle bir işler görmek ve bunu hayata geçirmek, teşkil etmek, çekilişini etmek çok çetin bir meseledir yani. Benim o coğrafyayla tanıştığım var idi. 2007-ci ilde ova gitmiştim oraya. Öyle oldu ki orada hem de 4 seriyalı senetli film çektik, hazırladı. Dünyanın 56 ülkesini gezmişim. Ben deyim ki, en çok sevgimi kazanan ülke Namibya oldu. Namibya'daki insanlar hələ də öz insanlıq bəkarətini itirməyiblər. Söhbət çoxluğundan gedir. Mən himballara masterclass görürəm. Pul yani həll eləmir çox şey. Baxırsan ki, ac insandır, adam nəsə düzəldir taxtadan, bir ya qolbağ düzəldir, nəsə onu satır, amma gedib diləmir. Maksimum imkanlarını səfərbər eləyir. Yani Survivor layihəsini görürdüm internetdən, filandan. Dedim ki, bu layihəni eləyəcəm. Özüm ki, ekstremi sevirəm. O yüzden de bu arada onu da deyim ki, belki de bilmirsən, kommersiya təşkilatları arasında, yani dövlət qurumlarından gedir söhbət, ilk ekstremal federasiya, yani ekstrem Azərbaycan şirkəti olub. 2010-cu il dekabrın 3-də təsis eləmişəm o şirkəti. Orada biz Akulovuna getdik, baxdım, dedim ki, bunu biz Survivor'da da tətbiq eləyə bilərik. Sonra orada paraşütdən tullanmaqdır. Bir ara ayda bir dəfə paraşütdən tullanmasaydım, ürəyim partlardı. Bundan sonra da fikirləşdim ki, niyə görə də eksotik təbiətdən istifadə edib maraqlı bir yarışma eləməyək. Yarışmanı elədik, düzdür, bizim Azərbaycan tamaşaçılarına yad idi belə bir reality show. Etdiyim böyük layihələrin heç biri yaxşı reyting göstərməyib. Survivor olub 4-5%. Maksimum 6% reyting verim. Mənə dedilər ki, onda kanalı düzgün seçməmsən, adını deməyəcəm kanalın. Dedilər, kanalı düzgün seçməmsən, dedim, yaxşı. Bu da biz Fort Worth'da elədik. Fort Worth'daki ATV'de gelirdi. Aparıcısı Zaur Baxşəliyev idi. Və o layihə 10-11% reyting topladı. Amma Zaur Baxşəliyevin apardığı Ümidvar verilişi 25-24% reyting topladı. O vaxt elə düşünürdüm ki, kanalı düz seçməmsən onlandı. Yox. Sadəcə olaraq zamanı qabaqlamışam. O layihəni o dövrdə yox, indi eləsən, bəlkə də yenidən yayımlasan daha reytingli olar. Ona hazır deyildi bizim cəmiyyət. Bizim insanlarımız ona hazır deyildi. İndiki kimi deyildi sosial platformaların inkişafı. Bəli. Elə təzə başladı, o vaxt YouTube var idi. Facebook təzə çıxmışdı. YouTube da elə populyar deyildi. Bəli. Facebook da... Sosial şəbəkələr populyar deyildi. Gələk sənin ən ciddi, ən gözəl, peşəkar fəaliyyətlərindən birinə, kino rejissoruna. Qardaş, cəmat Azərbaycanda kino çəkə bilmir. Sən getmirsən Afrikada kino çəkmirsən. Yes? Dən monitora baxım. Bak. Yox, bunlar var. Çox getdi. Əla. Biraz da qabağa gətirə bilərsən, vibe kameralı. Gətir, gətir, gətir. Aha. Əla. Thank you.
insanlar öz egolarıyla hareket edirlər ve evlatlarını deyirlər ki, mənim oğlum rəssam olacaq, mənim oğlum rejissor olacaq. İndi Azərbaycanda baxırsan, rejissorluq. Yəni adam heç sevmiyib bu peşəni, sadəcə balı düşüb, ya evdən deyiblər ki, ged rejissor ol, məsələn, mənim balam rejissor olsun. Rejissorluq, rəssamlıq, əgər canında, qanında yoxdursa, yəni ki, o mümkün deyil. Məsələn, kimsə aparıb evladını qoysun rəssamlığa, istəyir 10 dənə dünyanın məşhur rəssamı gəlsin, ona dərs keçsin. Yenə də o adamda istedad yoxdursa yoxdur, məsələn. Daim özümü axtarıram, hələ də axtarıram, deyirəm, bəlkə doğrudan da özümü tapmamışam, məsələn deyirəm. Hansısa bir sahədə axtarıram, çalışıram, inkişaf elətdirim özümü. Yəni ki, elə sürətlə dünyada o irəliləyiş var ki, biz məcburuq ki, daim biliklərimizi yeniləndirək ki, o kütlədən geri qalmayaq. Mən bu yaşımda dron sürməyi öyrənmişəm. İşləməyəndə də həmin adamlardan, həmin adamlar səndən incirlər ki, mən sənlə dost idim, mən neçə elin operatoru, amma sən dünənki uşaq-muşaqla işləyirsən. Dünənki uşaq-muşaq, bu çox özür istəyirəm, sözü kəsirəm. Dünənki uşaq-muşaq dedikləri insanlar var, elə peşəkardılar ki, elə gözəl işlər göstərirlər ki, mənəm deyə rejissordan belə yaxşı iş göstərir o operatorlar. Yəni, nə çıxıbsa, elmi, texniki tərəqqinin nə imkanları varsa, insanlar istifadə eləməlidir. Vəssalam. Yəni bunun burada ayıb yoxdur. Mən nə vaxtsa kimsə oturur deyə, mən filan vaxtı Azərbaycan filan tarix filmini çəkmişəm. Ay qardaş, çəkmirsən, Ulu Öndərimizin bir qəşən sözü var. Deyir ki, dünənki işvə görə çox sağ ol, bugünkünə görə cavab ver. Ya öyrən, yəni mən ciddi deyirəm, mənim işim o qədər çox olur ki, pandemiyada, yəni baxırsan ki, hansısa production deyil, iş yoxdur. Production-la bağlanmışdı filan, yəni ki, müştəriləri yox idi. Amma mənim vaxtım yox idi. Şəhid ailələrinə aid olan çəkilişlərdə heç vaxt pul almamışam. Ümumiyyətlə, vətənpərvərlik mövzularında, yəni ki, mən heç kimdən pul qazamam. Görmüşəm ki, hansısa bir özəl şirkətdir, vətənpərvərlik mövzularında öz kampaniyasının PR-ını eləmək istəyir. Təbii ki, o pul qazanmaq istəyir, mən də istəyirəm qazanmağa. Elə olub. Amma mən başqa kimsə deyə bilməz ki, vətənpərvərlik mövzusunda olan işlərdən mən pul almışam, almamışam. Ha, maraqlı bir şey var səndə. Ocuba. Bu ocubadır. Boranı yoxsun. Bu, bəli, onların boranısıdır. Ocubadır. Bununla onlar rituallar edirlər. Əcnəbi filmlərdə görmüsən. Onlar bu ritual alətiylə, yəni ki, ruhlar qovurlar, nə bilim, şeytanları qovurlar və yaxud da çağırırlar, bilmirəm. Amma bizə bildiyim odur ki, bu onlarda, rituallarda istifadə olunur. İçinə daşlar yığıblar, nə basasınsa, biləsə, biləcəm, daşı oxşayır. Və burada da antilopun quyruğundan, dərisindən. Yəni, bura bağlayıblar, nə üçün bağlayıblar, onu da bilmirəm. Yəni, ocubadır bir sözlə. Bu, yəni, onların cadı-madı məsələlərində bunu almışam mı, yoxsa veriblər mi? Yox, almışam. Almışam. Cadı üçün? Yox, yəni, sadəcə... Maraqlı olduğu üçün. Maraqlı olduğu üçün. Cadıya filana inanmıram. Ancaq yaradana inanıram, Allaha inanıram. O fil quyruğunu satanda mənə deyirlər ki, bu uğur gətirəcək. Deyirəm ki, uğuru o gətirir. Əlimdən göstərib gülürlər. Eləsi var, deyir, bu Black Magic-dir, yəni bu qara magiya üçündür filan. Deyirəm ki, yox, yəni ki, mən onu alsam, əgər xoşuma gəlsə,
yəni onu sırf suvenir kimi, həmin günlərdən bir xatirə kimi ala bilərəm. Çox böyük işlərin olubdur. Sadəcə olaraq dediyin kimi, bunların heç birisini demək olar ki, işıqlandırmamısan və yaxud da öz adına çıxartmamısan deyə. Reklam sahəsində də olsun, bax, bayaqdan sayırıq prodüser sahəsində aparıcı kimi, rejissor kimi, kino rejissor kimi, televiziya rejissoru kimi, senarist kimi çox uğurların olubdur. Yəni, işlərin çox uğuru. Mən də həmişə onun tərəfdarı olmuşam. Bir təşkilatçı olaraq mən həmişə bu söz demişəm ki, mənim işim uğurlu olsun. Mənim adım mənə pul gətirmir. Yəni, sən özün mənə deyirsən, yeri gələndə çıxaq cəmiyyət arasında. Samir Xətabı, yəni doğrudan deyəndə, yəni mən eynən məni kimi. Eynən məni kimi. Mən çünki yəni, özümü belə bir şey deyək də, bir məhsulu reklam eləyəndə o məhsulu satış məqsədinə edirsən. Sən məsələn üçün kino rejissor kimi və yaxud da rejissor kimi özünü reklam etsən satış eləyə bilərdin. Amma mən bir konsert təşkilatçısı olaraq özümü sata bilmərəm. Sənin də başın qarışıb işin mükəmməl görülməyinə. Mən belə başa düşdüm ki, məsələn, mahiyyəti bundan ibarətdir. İşin mükəmməl görülməyinə baş qarışıb, həm də qaçmışam, yəni tanınmaqdan qaçmışam. Bəli, Molla Həsrətinin bir lətfəsi var, deyir, Molla aş aparırlar, deyir, mənənə, deyir, sizə aparırlar, deyir, sənənə. Yəni, mən doğrudan da mənə aid olmayan aşlara baş qoşmamışam. Yəni ki, demişəm ki, mənənə. 24 il ərzində şov biznesin, televiziyanın, medianın içərisində olasan və qalmaqaldan özü uzaq durmuşsan. Bir dəfə də olsun qalmaqaldı görmək. Mənə o vaxtı. Bütün böyük adlarla da işləmişsən, xalq artistlərlə işləmişsən, əməkdarla, bütün hamıla işləmişsən, yəni proyektdə işləmişsən, kinoda işləmişsən, amma bir dəfə də olsun qalmaqaldı. Burada heç kim əsir deyil ki, şov bizneslə məşğul olan departamentlərdə yəni belə deyək də, kommersiya xidmətləri vardır, orada daha pulludur. Yəni ki, müğənnilər pulunu ödəyir və gəlirlər, efirdə çıxırlar. Yəni bunu tamaşaçılar da düşünürəm ki, bilirlər. O vaxtı məni şov verilişləri departamentin rəhbəri qoymaq istəyirdilər. Dedim ki, mən deyil. Yəni, insan hərə öz təbiətinə uyğun yeri seçməlidir. Hətta bu dostlara da aiddir, yediyin yeməyə də aiddir, oturduğun restoranlara da aiddir, gəzdiyin yerlərə də aiddir. Yəni, bu insan öz xarakterinə uyğun yəni, yer seçməlidir. Daha doğrusu, öz xarakterinə uyğun həyat tərzi seçməlidir. Və salam. Ekstrem realitə şov eləmişsən, Fort Bayard eləmişsən, necə olub ki, bunlarla qalmaqaldan uzaq qalmışsan? Mən deyim, hətta vaxt olurdu ki, məşhur saytlardan, kanallardan mənə zəng gəlirdilər ki, belə bir top şovumuz var, mən sizə çağırmaq istəyirəm. Deyirəm ki, nə məsələdir? Məsələn, kliplərin keyfiyyətsizliyi və rejissorlar. Bunda günahkar müğənnilərdir, yoxsa rejissorlardır, filanı qalmaqallara çağırılır. Və yaxud da şəxsi həyatımla bağlı bir hansısa bir mövzuya toxunmaq üçün çağırırlar. Demişəm ki, inciminlə gələ bilmərəm. Hərə öz həyatını, belə deyək də, özəlini qorumağı bacarmalıdır. Biz ona məhrəm deyək də, o mənim məhrəmimdir. Onu mən qoruyub saxlayıram. Onu ancaq dostlar, tanışlar belə bilərlər ki, nə var mı, mənim həyatımda nə baş verir, nə baş vermir və yaxud da mən tutalım onu danışanda nə əl edirəm. Ümumiyyətlə, həyatda mən insanlara tövsiyə edirəm. Deyirəm ki, hansısa bir işi görəndə birinci özünüzə sual verin, niyə? Sən bunu nə üçün edirsən? Yəni, mən əgər tutalım şov biznes belə deyək, camiyəsində görünmək istəyirəmsə, lob yaxşı, niyə? Ayəmin, niyə sən orada olmalısan? Mən o niyələrə cavab tapmadığıma görə o şov biznesi olmalısın. Yol yoldaşı olduğun üçün təşəkkür edirəm. Həmişə birincilərdən ol. Sağ ol, Samir. Mənə dəfələrlə olub ki, intervyu almaq istəyiblər dostlar, tanışlar. Demişəm ki, hələ təzə bir iş görməmişəm. Gəlimlə danışacaq. Yəni, biri var ki, sən mənim illərim dostusan, mənim dostumsan, neçə illərdir bir-birimizi tanıyırıq, çörək kəsmişik. Yəni, gəlib sənlə mən az qala verilişə yox, yol yoldaşı oldum. Bu layihənin də elə məqsədi odur ki, maşında ona görə çəkirik ki, biz buna rahat olaq, səmimi olaq, yol yoldaşı olaq.
efirdeki kimi söhbət eləməyə, səmimi söhbət eləyə. Çox sağ ol gəldiyinə görə. Çox sağ ol Samir. Təşəkkür edirəm. Sağ ol. Sağ ol. Burada düşürmə deyəmə, proqat. 1. TV